Azərbaycanda rus dilli məktəblərin olması lazımdır. Əlbəttə ki, uşaqların gələcəyi üçün dil bilmələri çox önəmli bir şeydir. Həm xaricdə, həm Azərbaycanda çox gözəl bir şeydir. Müəyyən ixtisaslar üçün, işləri üçün, gələcək həyatları üçün, hansısa bir dövlətdə səyahət üçün, məsələn, çox gözəl bir şeydir. Dəstəkləyərəm. Yəni, lazımdır xarici dili. Necə ingilis dili, necə başqa dillər keçirilir, eləncə lazımdır. Çünki Rusiya ilə bağlılığımız çoxdur. O boyu da böyük dövlətdir, sərhədlərimiz var. Amma ki, belə mənim uşağım dil açandan qoyulsun rus məktəbində, rusca dil açsın, ona mən razı deyiləm. Bağlanmağını istəyirəm. Amma belə bir xarici dil kimi kim istəyir, keçirsin də. Uşağını qoysun kurslarına, dili öyrətsin. Lazımdır, bir o qədər də yox. Ən birinci Azərbaycan dili. Ümumiyyətlə, birinci dillərin hamısı Azərbaycan dilində olsa daha yaxşıdır. Azərbaycan dili məktəbləri üstünlük təşkil edilməlidir. Yəni, rus dili məktəbləri çox yoxdur. Güman edirəm ki, sonlar daha da çoxalıbdır. Yəni, müəyyən 15-20 ildə. Amma dil bilmək özü yaxşı bir şeydir, mədəniyyətdən. Nə qədər çox dil bilirsən, bir o qədər yaxşı olar. Nə bilim, mən belə başa düşürəm ki, nə qədər çox dil bilsən, bir o qədər adamsan. Mən elə bilirəm. Mən çox dil bilməyin tərəfindəyəm. Lap erməni dilində bacarsam öyrənərəm. Nə olsun düşməndir, düşmənin də dilini bilmək yaxşıdır. Mütləq olmalıdır ki, getdikcə cəmaat kütləşir. Cəmaat rus dili olmalıdır, yaxır get. Hər zaman vaxtı lazımdır ki, onun rus dilini öyrənmək üçün. Bəzi uşaqlar var ki, rus dilini də öyrənsin ki, çətinlik çəkməsinlər. Çox burada rus dilini olanlar var, məsələn, rus dilini bilsə yaxşıdır ki, bu uşaqla gələcəyinə problem yaranmaz rus dilini. Niyə kimi köməkliyə eləyə bilər rus dili bizə gələcəkdir? Ola bilsin ki, Rusiya ilə əlaqə oldu, çünki məsələn, rus dilini bilsin. Bəlkə Rusiya gedə bildi uşaqlar, Rusiyada oxumağı oldu, problem yarandı, getdi Rusiyada oxudu. Bəli, lazımdır. O ruslar bizim əsl dostumuz olub, indi də elə onlara bizim xüsusi hörmətimiz var. Mən arzu eləyərəm ki, elə onlar da bizə qarşı yaxşı olsun. Sizin də Allah canınızı sağ eləsin. Sonra bundan gəlib çıxmazmı gözəl? Hə, nə deyim? Dövlətimizə Allah həmişə sərvət yetsin. Bizə can sağlığı versin. Sizinlə bir yerdə. Məncə lazımdır. Çünki Rusiya kimi böyük bir dövlət. Sıx əlaqələrdəyik. Ona görə də Azərbaycanda rus dilini bilmələri vacibdir. Azərbaycanı belə götürsək ki, haradasa bir 20% bu saat Rusiyada işləyib evlərinə yemək pul göndərirlər. Deməli, bunların Rusiyada olmaları vacibdir. Türkiyəni götürək, orada da turistlərin 80% Rusiyadan gəlir. Azərbaycanlı gənclərin də gedib Türkiyədə işləməkləri üçün rus dilini bilməkləri vacibdir. Şundan ki, rus dili, hətta yəni, xarici dilləri bilmək yəni, yaxşıdır. Nə qədər çox dil bilsən, o qədər yəni, gözəldir. Xarici ölkələrə gedərsən, inkişaf cəhətdən, yəni, küçə inkişaf edərik. Yəni, bu qədər də. Sizcə hal-hazır ki, durumda rus dili bizə lazımdır? Bəli, lazımdır. Çünki bizdən vətəndaşların çoxsa Rusiyaya gedənlər vardır. Yəni, lazımdır ki, işləməklə bağlı və çox şeylə ümumiyyətcə. Siz bəs bilirsiniz mi rus dilini? Belə də azmaz bilirəm. Yəni, tam olaraq bilmirəm rus dilini. Dünyada məsələn, indi ingilis dili, ümumiyyətlə rus dili olur. Biz Sovetin vaxtında da yaşamışıq. Həqiqətən də belədir də. Rus dili, hələ Ukraynada, Belarusiya, bunlar hamısı rus dillidir. Çıxanda da buradan Dağıstana çıxırsan, yaxud da Türkiyə tərəfə, Azəri dili bilirik, məsələn, rus dili, rus dili. Çox qəşəng baxırıq. Bəli. Hal-hazırki durumda lazımdır mı bizə rus dili? Bəli, lazımdır. Nəinki rus dili, ingilis dili, fransız dili. Biz o vaxtı, məsələn, bizdə 3 dənə qrupa var idi. Fransız dili, ingilis dili, bir dənə nemes dili. Mən düşdüm nemes dili. Yəni, 5-10 dənə söz bilirəm. Bir də işlədim, ingilis dili lazımdır. Nəsə də, başı ümumiyyətlə dil lazımdır. Və problem yoxdur. Heç ona soruşmaq da lazımdır. Ümumiyyətlə, yaşlı adamlar, lübu adam da qayıdıb deyər ki,
Həqiqətən bu dil lazımdır, rus dili, cəmboli. Vacib odur ki, lazımdır. Uşaq dili bilmək yaxşı idi, məncə yaxşı idi. İndi bəlkə kiminsə zövqü, fikri başqadır, o deyə bilmərəm. Ancaq məncə bilməyə yaxşıdır. Mən xoşum gəlir ki, uşaq tanısın o dili.